Bir gün qonşularından biri Molla Nəsrettin yanına gəlir ki, Molla eşşəgəvi bir saatlıq vər lazımdır. Molla deyir ki, sən ol eşşəgəvdə də gör, uşaq harasa aparıb. Hələ bu vaxt eşşəyi törlədə anğırır. Qonşu səs eşidir, deyir ki, Molla əyib olsun. Utanmırsan eşşəyi törlədə o ola, ola məni yalan deyirsə. Molla qeydir ki, əyib sənin olsun ala. Mən boydaq saqqala inanmırsan, törlədəki eşşəyə inanarsan. Hind ad delkadırlar işə götürmək üçün yalan danışmaqda o bu tələbələsə idilər. İşsiz adam çox az olardı mənim ölm. Bizdə yalan danışmağı məktəbdə öyrədirlər. 3-cü sinif şagirdi dərsə getməmək üçün termometri aldatmağı öyrənir, özü də şəehrlə. Böylər televizorda xəstəyəm deyib bağlayır, pul yığır, sonra məlum olur ki, nasamum də ev alır özünə. Yalanə elə adətkar olmuşuq ki, düz danışan adama məllanın eşiyici kimi baxırıq, səs əliyib nastrenimizi kördürür. Nöç belə baxırsınız? Nastren üzü kördürürə?